Koronavirus infeksiyasının yaradabileceği təhlükənin qarşısının alınması məqsədilə gündəlik olaraq səhər saat 6:00-dan 8:00-a dək, axşam saatlarında saat 21:00-dan 23:00-a dək xüsusi kommunal texnikalar vasitəsilə şəhərin küçələri yuyulacaq. Bu barədə Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunub ki, bundan əlavə gün ərzində yaşayış binalarının həyətində, konteyner meydançalarında və sakinlərin daha çox istifadə etdiyi yerlərdə dezinfeksiya tədbirləri aparılacaq.